İran prezidenti Seyid İbrahim Rəisi seçkilərdə qələbəsi münasibəti ilə Azərbaycan prezidenti İlham Əliyevə təbrik məktubu ünvanlayıb. Azərbaycan Respublikasının suverenliyinin bərpasından sonra ölkənizin bütün ərazilərində ilk dəfə bu seçkilərin keçirilməsi daha böyük əhəmiyyət kəsb edir. İki qonşu və müsəlman ölkəsi olan İran İslam Respublikası ilə Azərbaycan Respublikası xalqları arasındakı qədim tarixi, dini və ortaq mədəni cəhətlər dərin mənəvi bağlar. İki ölkənin müxtəlif sahələr üzrə birgə maraqları ölkələrimiz arasındakı əlaqələrin genişləndirilməsi üçün möhkəm dayaqlar yaradıb. Əmin olduğumu bildirirəm ki, Zəyət Əlinizin yenidən prezidentliyi dövründə İran İslam Respublikası ilə Azərbaycan Respublikası arasındakı dostluq, qardaşlıq münasibətlərinin və əlaqələrin yüksələn xəttlə inkişaf etməsinə şahid olacağıq deyə rəisi təbrik məktubunda vurğulayıb.